Yox qardaşım, mən elə bir şeyə rast gəlməmişəm bu ölkədə. Çünki mətbuat azadlığı olsaydı, hər kəs öz sözünü qorxmadan deyərdi. Kimsə öz sözünü desə, haqqını tələb eləsə, o mətbuatda yazılmayacaq. Mən sizə bunu əminliklə deyə bilərəm. Buna kimlər müdaxilə eləyir, ondan heç xəbərimizdə yoxdur. Ölkədə mətbuat günüdür və oradan bir ölkəni əgər mətbuatı azaddırsa, əgər bir ölkənin mətbuatı ilə onun xalqı, milləti, cəhsləri maraqlanırsa, demək o ölkə inkişaf edib irəliyə doğru gedə bilər. Allah rəhmət eləsin Həsən bəy Zərdabiyə. Həsən bəy Zərdabi bizim Azərbaycan mətbuatının ilk bünövrəti təmarın qoyur. Ancaq təəssüf olsun ki, indi bizim bu mətbuat cəhslərdə mətbuata doğru necə deyək, maraq yoxdur, həvəs yoxdur. Bu cəhslər mətbuatla maraqlanmırlar. Mətbuat, Azərbaycan mətbuatı uzun bir yol keçib, şərəfli bir yol keçib. Ancaq indi təəssüf olsun ki, Azərbaycan mətbuatının başında demək olar ki, naməlum əsgərlər dayanıb. Qeyri-peşəkar mətbuat adamları mətbuata rəhbərliyə edir. Deməli, Azərbaycan jurnalistikasının başında sırf jurnalistikanın içərisində böyüyən adam, jurnalistikanın taliyi ilə yaşayan adam dayanmalıdır. Çox təəssüf olsun ki, bugün Azərbaycan jurnalistikasının başında naməlum jurnalist əsgərləri dayanıb. Bu təəssüf edici bir haldır. Azərbaycan mətbuatı ümumiyyətlə, indiki qədər zəngin olmuyor. İndi jurnalistika aləmində çox gözəl köşə yazarları var, mətbuat nümayəndələri var. Bunları qeyd etmişlə yanaşı, ancaq mətbuatın başına dayan adamlar qeyri-professional adamlardır. İndiki vəziyyətdə demək ki, fikir, pluralizm, söz azadlığı demək olar ki, Sovet dönəminə müqayisədə demək olar var, pluralizm var, amma bu pluralizmi düzgün müəyyənləşdirməyən adamlar var. İstədiyin sözü deyə bilirsən, açıqlayırsan, dediyim kimi, gizli bir şey qalmır da, nə var indi açıq danışana, belə oldu, elə oldu. Dövlətçilik pis deyil, siyasəti başqa dövlətlərdən güclüdür. Nə deyim, da artıq inkişaf eləyir, qabağa gedir. Allah, inşallah, yaxın vaxtlarda da erməni ilə də elə olar ki, barışarlar, onu deyəm mənim, valla. Azad mədə susturma bilmə! Azadlı! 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 Azərbaycanda reallıq bax budur, baxın. Azərbaycanda reallıq budur. Siz kimsiniz ümumiyyətlə, milli geyimdəsiniz, təqdim edin. Azərbaycanda reallıq budur. Milli geyimdəsiniz.